Bu əziz gün bizə vacibdir, itaət günüdür. Belə gün düşməz ələ, eşq məhəbbət günüdür. Bu cəsarət, bu ləyaqət, bu mürüvvət günüdür. Bu nübüvvətlə bəradərdir, imamət günüdür. Bu Qədirxum günüdür, yəni vilayət günüdür. Bu günü bayram edər ağılda salim kişilər. Bu günü bayram edər helimli alim kişilər. Bu günə əyri baxar cahil zalim kişilər. Bu tamam ayrıca məxsusi hidayət günüdür. Bu Qədirxum günüdür, yəni vilayət günüdür. Rəbbi təkid ilə çatdır, bunu Tahaya deyir. Edərək beyyət Əliyyə hamı Mövlaya deyir. Bu günü kamil olur din, bunu son ayə deyir. Bu bizə Rəbbimizin lütfü inayət günüdür. Bu Qədirxum günüdür, yəni vilayət günüdür. Heç olarmı qala ümmət arada öz başına? Ya da kim istəsə seçsin kimisə öz başına. Başı baş təyin edər, başçı qoyar söz başına. Bu zülmdən çox uzaqdır, tam ədalət günüdür. Bu Qədirxum günüdür, yəni vilayət günüdür. Bu şəfaət, bu dəyanət, bu fəzilət günüdür. Bu qəzavət, bu şərafət, bu kəramət günüdür. Bu bəlağət, bu şəriyyət, bu təriqət günüdür. Salam etsin sizi təbrik ki, ziyafət günüdür. Bu Qədirxum günüdür.